Gözünüz aydın. Medical Media'nın canlı efirindən sizleri salamlayıram. Bugün de haber başlığından başlamaq istərdim. SARS-CoV-2 şiddetli tənəffüs çatışmazlığı insanı infeksiyaya daha həssas edirmi? Və immunitet zayıfliyi vəziyyətdə klinik gedişatı necə olur? Bu suallara daha geniş tibb birliği, oftalmologlar, gastroenterologlar və ən əxsusdə transplantasiya ilə məşğul olan mütəxəssislər cavab verməlidir. Britaniyanın oftalmoloji jurnalında çap olunan SARS və MERS yayılması sübutları mövcud COVID-19 pandemiyasının immunosupresiyanın əhəmiyyətli dərəcədə təhlükəsiz olduğunu dair bir inam təmin edir. Beynəlxalq UVİD qrupu, Beynəlxalq Göz və İltihab Müalicə Cəmiyyəti COVID-19 infeksiyasının klinik əlamətləri olmayan xəstələrə davamlı immunosupresiyanı tövsiyə edirlər. İkinci vacib olan təlimat kortikosteroid dozasını gündə 20 mg və daha az müddətdə qəbul edilməsini, sabit xəstələr üçün sosial təcrid olunmağı və aktiv UVİD xəstələrin dərman tənzimləməsini izləməyə tövsiyə edirlər. Vəziyyətə nəzarət etmək üçün yüksək dozalı kortikosteroid əvəzinə göz içi müalicəni daha üstün verirlər. Bir xəstədə COVID-19 xəstəliyindən şübhələniriksə, bütün bioloji preparatlar, amma interferon və interleukin 6 blokerları istisna olmaqla bərpa əlamətləri görünənə qədər bütün preparatlar dayandırılmalıdır və virusu yoluxma üçün test edilməlidir. Bununla birlikdə sistemik kortikosteroidların yüksək dozalarında qaçılmağı məsləhət görürlər. Həyatın gözəlliklərini duymaq üçün görmək, görmək üçün göz sağlığına malik olmaq lazımdır. Həftə içi hər gün 13:00-da Medical Media'nın efirində profesional oftalmologlarla görüşünüzə gələcəyik. Gözlərinizi bizimlə aydınlatmağa davam edin. Göz sağlığı, buna mani olan xəstəliklər, onların səbəbləri, aşkarlanması, müalicə üsulları və bu kimi digər suallarınıza həftə içi hər gün saat 13:00-da Medical Media'nın yayımında peşəkar həkimlərimizlə cavab tapacaqsınız. Gözünüzü bizimlə aydınladın. Əziz Medical Media'nın izləyiciləri, gözünüz aydın verilişini davam edirik. Bugün çox aktual və hər gün ailəmizdə hər kəsi narahat edən bir problem haqqında danışmaq istəyirik. Bugün oftalmologiyada konyuktivitlər haqqında danışırıq. Konyuktivitlər müxtəlifdir. Onlara yanaşma müxtəlifdir, onların növündən asılı olaraq onların müalicəsi fərqlidir. Konyuktivitləri müzakirə etmək üçün studiyamıza cərrah oftalmoloq Günəş xanım Cavadovanı dəvət etmişik. Günəş xanım, xoş gəlmişsiniz. Xoş gördük, Leyda xanım. Günəş xanım, bugün konyuktivitlər haqqında danışacaq. Bəli, konyuktivitlərimiz dediyiniz kimi çox aktual bir problemdir. Həm də ki, yaş hüdudu yoxdur anadan gəlmə olaraq. Və tam yaşlı vaxta qədər ola bilən bir şeydir. Tez-tez rast gəldiyimiz bir şeydir. Ona görə buna biraz diqqət bugün etirək. Medical Media'nın Facebook və YouTube səhifəsinə abunə olmağı unutmayın. Medical Media'nın YouTube və Facebook səhifələrinə sizin rahat edən sualları vurgulayın mövzudan asılı olmayaraq. Oftalmologiyada hansı problem sizin rahat edir? 596-41-31 nömrəsinə zəng edin, canlı yayımda suallarınızı verin, mütəxəssislər tərəfindən bütün suallarınız cavablandırılacaq. Günəş xanım, anatomik gözəlinizdədir, zəhmət olmasa görsədin, konyuktivit olanda gözün hansı qatı zədələnir?
Önce konjunktiva nedir? Ona biraz onun hakkında biraz məlumat vereyim. Konjunktiva gözümüzün bariyer bir toxumudur, sərhəd bir toxumudur. Bizi ətraf mühitdə olan proseslərdən gözümüzü qoruyan bir təbəqədir. Şəffaf bir təbəqədir və gözümüzün ağ hissəsini tam örtən, hətta qapaqlarımızın altına gedib çatan selikli bir qışadır. Onun iltihabı konjunktivit adlandırılır. Konjunktivitin səbəbləri çoxdur. Yəni, virus mənşəli ola bilər, bakterial mənşəli ola bilər, allergik mənşəli ola bilər, daxildən gələn bir, olan bir xəstəliklərə bağlı ola bilər, travmalara bağlı ola bilər, yəni xüsusən ximiki bir yanıqlara, kimyavi yanıqlara bağlı ola bilər və s. Bir az öncə məlumat verdiyim COVID-19 xəstələrdə immunosupresiyan terapiyası haqqında elə bundan başlayaq. COVID-19 hansı növ konjunktivit verə bilər? COVID-19 virus olaraq əlbəttə ki, virus mənşəli konjunktivit verə bilir. Bu xəstəlik ilkindən gələndən aşkarlandı ki, konjunktivitlə başlaya bilir. Və konjunktivitli virus, biz baxanda artıq əlamətlərindən bilirik ki, bu konjunktivit bakterialdır ya virusdur. Mən sizə biraz sonra izah edəcəm pasientlərimizə, izləyicilərimizə. Əgər virus konjunktivit, indiki zamanədə COVID aktual olaraq virus bənzər konjunktivit gələrsə, biz onları mütləq analizə göndərməliyik, test keçməlidirlər, COVID testi. Və ondan sonra müalicəmizə davam edirik. Siz dediyiniz kimi immunosupresiv müalicə bu dəqiqə aktualdır bu pasientlərə, amma immunosupresiv, yəni immuniteti zəiflədən müalicə. Normal bədənin reaksiyasını biraz bir növ endirən. Endirən, çünki bu dəqiqə informasiya var ki, cavan COVID xəstələrində immunitet aşırı bir reaksiya verir və ona görə bu dəqiqə supresiya müalicəsi edirlər. Və onda da gözdə olan başqa orqanlardakı kimi mikroflora aktivləşir, yəni konjunktivit artıq bakterial şəkilində də bir üzə verə bilər özünü. Bəli, burada artıq müalicə növü də dəyişilmiş olur. Bəli. Ən asan bakterial konjunktivitdən danışaq. Bəli, bunu həkimlərdən çox pasientlər sevirlər və hansı şikayət olanda bunu qoyurlar? Bir balaca göz qızardısa, iltihabi proses varsa? Adətən bizim pasientlər göz qızaranda onun adını konjunktivit qoyurlar. Amma hər göz qızartısı bu bir yanlışlıqdır. Hər göz qızartısı bir konjunktivit deyil. Qızartı sadəcə iltihab əlamətidir. İltihabın səbəbini tapmaq lazımdır. Həkimlər üçün də asan olan, həkimlərin də sevdiyi ən rahat konjunktivit növü əlbəttə ki, bakterial növdür. Amma yenə də ona da vaxtında müalicə olunmasa, bəzi növləri zəif orqanizm, zəif bədəndə ağır bir fəsadlara gətirib çıxara bilir. Əlamətlərin necə olur? Daha çox gözdə qızartı, qıcıqlanma olur. Bəzən hətta yad cisim şikayəti kimi Siyatı. Də olur. Bəli. Və kipriklərdə çirk olur, ifrazat olur. İfrazatın rəngi fərqli, sarı rəng olur, qabıq qoyan kimi olur. Və biz çox vaxt uşaqlarda xüsusən olanda valideynlərdən soruşuq ki, səhər duranda gözünü rahat aça bildi, yoxsa kiprikləri yapışmışdı bir-birinə, əziyyətlə açıldı. Yəni, o daha çox bakterial konjunktivitlərə xas olan bir şeydir. Onların müalicəsi də çox da ağır deyil. Burada bunu vurgulayaq ki, sırf bakterial konjunktivit yoluxmağa meyillidir. Bir gözdən o biri gözə, ailə içində hətta yastıq üzü dəsmallarla, əllə, cib dəsmalından, bir ailə üzvündən, o birisi ailə üzvünə. Ona görə burada kütləvi insan toplumu varsa, bağçalardımı, məktəblərdimi, belə bir uşaqları tövsiyə verərdik biz həkimlər. Belə bir körpələri məktəbdən uzaqlaşdırsınlar ən azı bir neçə gün, çünki başqa bir uşaqları bəli, başqa bir uşaqları yoluxdurmasınlar. O yastıq üzüdü hər gün dəyişilməlidir. Yəni gigiyena xüsusi fikir verilməlidir konjunktivitlərdə hər hansı növ olur olsun. Siz dediyiniz kimi məktəbdir, bağçadır, hətta böyük adamdır, işə də getməli məsləhət deyil. Bəli. Tam sağalana qədər, yəni göz tam sağalana qədər. Əlbəttə, müalicə də yazılır.
antibakterial dərmanlar yazırıq, onlar istifadə olunur. Yüngül konyunktivitdirsə uşaqlarda bəzi antiseptiklə də biz qurtara bilirik. Çox vaxt göz rahatlamaq üçün, daha yüngül keçirməsi üçün göz yaşı damcıları da biz əlavə edirik bu müalicəyə ki, o bakteriyalın bakteriyaların elə bil ifrazatlarını, toksinlərini yumaq üçün gözyaşı damcı ilə antibakterial terapiya bir yerdə gedərsə daha rahat, daha effektiv olar. Bir də dediyim kimi gigiyena, xüsusi salfetlər var göz silmək üçün. Onlardan təyin edirik. Olmazsa ən asan yolu xırda steril bintlər var. Onu biz xahiş edirik qaynamış suya salıb və kipriklərini o ifrazatdan təmizləmək. Burada yanlışlıqlar nədir, doktor, həkim tərəfindən bir dəfə təyin olunan bakterial konyunktivitə hansısa bir antibiyotika uzun müddət istifadəsidir yəqin ki? Bakterial konyunktivit adətən yəni, ən çoxu bir həftə çəkə bilən bir şeydir. Oradan artıq oldusa, müalicəyə tabi etmirsə, artıq müalicə dəyişməlidir. Və yenidən müayinə olunmalıdır. Deməli, əlavə başqa bir problem də var artıq. Sırf konyunktivit deyil. Və yaxud konyunktivitin artıq ağırlaşması başlanıbdır. Ona görə dayanmadan, aylarla antibiotik tökmək məsləhət deyil. Bu, iradım apteklərə də olacaq. Orada satıcılar özləri dərman təyin edirlər. Bəzən pasientlərimizi qonşularda müalicə edirlər. Mən həkimə getmişdim, mənə bu dərmanı yazmışdılar. Siz də ondan istifadə edin rahat. Amma individual yanaşma olmalıdır və yenə deyirəm, bir həftədən artıq həkim nəzarətsiz antibiotik damcılar tökülməməlidir gözə. Və bir də bəzən mən rast gəlirəm, pasientlər gəlir, onlara bir neçə qrup antibiotik dərmanlar yazılır. İlkindən müalicə bir neçə növ antibiotiklərlə başlanılır. O da düzgün deyil, yəni protokola uyğun deyil. Bir növ antibiotiklə başlamalıyıq və nəzarət etməliyik gedişata. Əslində, buradan izləyicilərə üz tutub belə bir məsləhət vermək istəyirəm. Bəzən sırf tip dilində danışırsınız, biz anlamırıq. Amma sizlər üçün bu verilişlər qurulubdur və çalışırıq çox anlayışlı bir dildə məsləhətlər verək. Burada ən azı hansısa bir qrup dərmanı siz seçməməlisiniz. Amma yadınızda qalmalıdır ki, ən azı bir damla belə bakterial konyunktiviti müalicə etmək yetərli olur. Günəş xanım belə bir sual veriblər izləyicimizə. Gözümə soyuq dəyəndə gözümdən hər zaman kirk gəlir. Nə etməliyəm? Gözə ilk növdə soyuq olmaz, soyuq dəyməz. Allah bizi elə yaradıb ki, göz orqanını ən ön tərəfə, üst tərəfə yerləşdirib və ətraf mühitlə hər zaman kontakta olan bir orqandır. Və ona görə hətta qışda, marozda, soyuqda biz hər yerimizə paltar geyinirik, hətta ağzımızı, burnumuzu da örtürük, amma gözlərimiz həmişə açıq qalır. Çünki gözə soyuq olmur. Küləkli havada, günəşli havada gözləri sulana bilər, qıcıqlana bilər, ya ifrazat gələ bilər. Hər hansı növə bizim pasientlər çirk, ifrazata çirk deyirlər, amma o elə deyil. Çirk sarı rəngdə olur, dediyim kimi, qabıqlanma kimi verir. Amma ağ rəngdə olursa, dartılan belə saqqız kimi gəlirsə, o artıq çirk deyil. O sadəcə immun reaksiyadır və böyük ehtimal allergik konyunktiviti var bizim izləyicimizin. Allergik konyunktivit haqqında danışacaq bir balaca. Zəhmət olmasa keçək. Keçək. Nə sadalayın, bir-bir keçək. Anlayışlı da danışaq ki, izləyicilimiz başa düşsünlər ki, burada tam anadan gəlmə vəziyyətində körpələrdə də konyunktivit olur, yaşlı insanlarda da olur və o hər konyunktivitin səbəbi fərqlidir. Səbəbindən asılı olaraq da müalicəsi, gedişatı fərqlidir. Bəli. Bir də bakterial konyunktivitlərdən bir şey vurgulamaq istəyərdim. Anadan gəlmə uşaqlar normal fizioloji doğuş olursa, ana bətnindən, ana yol, doğuş yollarını keçərkən gözlərinə infeksiya düşə bilər. O haradasa 3-cü, 5-ci gün özünü bir üzə verə bilir. Və siz səhvlərdən istədiniz biraz danışaq, iradlarımız. Ginekoloqlar, oftalmoloqlardan məsləhət almamış.
körpə uşaqlara ağır bir kombinə dərmanlar yazılır. Ağır steroid dərmanlar yazılır. Və steroid plus antibiotik. Hər ikisi kombinirvin dərmanlar yazılır. Və o uşaqlara... Müddəti qeyd olunmadı. Bəli, çirk gələnə qədər tökəcəksiniz. Əgər bu adi konyuktivit, bakterial konyuktivit, o 3-5 günə keçib gedəcək. O çirk keçməlidir. Amma keçmirsə, böyük ehtimal orada kanal problemi də ola bilər. Dakreditsit. Bəli, dakreditsit uşaqlarda çox vaxt kanal bağlı. Çox vaxt yox, amma müəyyən uşaqlarda olur. Kanal bağlı olur, göz yaşı kanalı. Ya bağlı olur, ya dar olur. Ya dar olur, obstruksiya olur. Və orada dərmanı dayandıran kimi, çünki dərmandan başqa biz əlavə masaj veririk gözə, yəni başqa yanaşma olmalıdır. Bəli. Və dərmanı dayandıran kimi çirki yenidən gözdə əmələ gəlir və belə aylarla anadan gəlmə uşağa ağır bir dərmanlar tökürlər. Əslində burada toxunun, deyirsiniz, burada anadan gəlmə glaukomaya gətirib çıxarda bilərlər. Müalicəsinə də toxunun, masaj müalicəsinə də toxunun. Masaj və antibiotik bircə növ, bir damcı, o da hər antibiotik 0 yaşından olmur. Bəzi qrup antibiotiklər qulağa fəsad verir, gələcəyinə, yəni sinirlərinə fəsad verə bilər. Və ona görə anadan gəlmə 0 yaşdan uşaqlara biz xüsusi ehtiyatla yanaşırıq. Masaj gündə 4 dəfə ən azından bir 20 dəfə göz nöqtəsinə basmalıdırlar. O xüsusi biz pasientlərə göstəririk, anasında uşağın özündə də göstəririk ki, bu cür masaj eləyə bilərsiniz. Bəli, çox haqlısınız. Bir də antibiotik bir çədənə dərman. Günəş xanım, yeni doğmuşlardan vurguladınız. Burada da artıq bu sualla da bunlardan keçək daha böyük yaşlara. İfrazatımız sarı deyilsə, bəli, yaşlı rəngdədirsə, ana da onu görür, göz konyuktiviti var uşağın və daha ifrazat, daha sarımtıl və tünd rəngdədirsə. O bakterial ifrazatdır, yəni çirkdir artıq və o deməkdir ki, böyük ehtimal orada dakreditsiz dediyiniz kimi kanal bağlıdır və orada çox vaxt qalmış çirkdir. Yəni, artıq konsentrə olunmuş, bir də görsü basırsız, belə çox qatı bir şey, bir ifrazat olur. Böyük ehtimal ona bağlıdır. Amma belə pasientimiz allergik konyuktivitlər haqqında sual verdi. Yox, ifrazat haqqında sual, biz təxmini bizə allergik konyuktiviti düşündük. Orada ifrazat fərqli olur. Orada daha çox pasientlər su gəlir gözümdən, o şikayətlə gəlirlər və yaxud saqqız kimi uzanan belə ağ bir ifrazat olur. Onda biz allergik konyuktivit təxmin edirik. Əlbəttə ki, sonra gözə baxırıq, bir mikroskopiya eləyirik, mikroskopla baxırıq və qapaqların altında səpkilər olur. Gözün limf deyirik də biz ətrafında xüsusi belə nodullar olur. Onlar çox vaxt allergik konyuktivit axası olur. Allergik konyuktivit uşaqlarda çox rast gəlir və gözdə qaşınma. Uşaqlar başlayır gözlərini ovuşdurmağa. Ovuşdururlar və uşaq 2 dəqiqədən tez-tez əllərini yumur və həyətdə, nə bilim, çöldə, haradasa, nəyəsə əl vurandan sonra əlini atır gözünə ki, qaşsın gözünü. Və allergik konyuktivit gətirir, çıxardır danışdığımız bakterial konyuktivitə. Yəni, o ağ ifrazatlar gəlir, o sarı, yaşıl o ifrazatlara gətirib çıxarda bilir. Ona görə, əgər uşaq tez-tez gözünü ovuşdurursa, mütləq həkimə aparmaq lazımdır və təyin etmək lazımdır ki, bu nədən baş verir. Çünki normalda uşaq gözünü ovuşdurmamalıdır. Yuxusu gələndə ola bilər körpə uşaqlarda, amma normalda gün ərzində yəni olmamalıdır. Bir də indiki məlumatlara görə allergik konyuktivitləri olan uşaqlarda, xüsusən də müalicə olunmayan allergik konyuktivitlər gətirib keratokonus deyilən bir ağır xəstəliyə gətirib çıxardır. Artıq böyük olanda da, yəni orta yaşında 20-dən 30 yaşa qədər, bəli, yeni yetmə dövründən 30 yaşa qədər o keratokonus inkişaf eləyir və görməni salır, əməliyyat lazım olur və s. Ona görə əgər o tez-tez göz ovuşdurulursa, mütləq göz həkiminə getməyə məsləhətdir.
səbəbini araşdırıb və düzgün zamanda müalicə aparmaq üçün. Burada differensiasiyasını hansı növ konyuktivitlə etməliyik? Çünki burada vurğuladıq ki, hər növdə antibiotik istifadə eləmək düzgün deyil. Burada da müraciət etmək istəyirəm əhaliyə. İstədiyiniz zaman hər konyuktivitin müalicəsi antibiotik deyil. Nəyə görə deyil Günəş xanım, hansı növlərdə biz artıq antibiotiki biz adına virus infeksiyası veririk tək bakterial konyuktivitə. Allergik konyuktivit, virus konyuktivit antibiotika ehtiyac olmur. Xeyr. Allergik konyuktivitdə biz antihistamin, allergiyə qarşı dərmanlar veririk. Əgər kombinə gedirsə, yəni burunda axır, tez-tez askırma olur, onda daxilə də artıq allergiyə əleyhinə dərmanlar veririk. Lokal müalicədə olur, yəni sırf gözə də damcı tökülür, amma daxilə də istifadə edirlər pasiyentlər. Çalışırıq ağır dərmanlar verməyək, çünki allergiya növündən asılı olaraq və necə deyim, qradasiyasına, yəni stage asılı olaraq, yəni ağırlaşmağın dərəcəsinə, bəli, dərəcədən asılı olaraq yüngül dərmanlardan başlayıb steroid deyilən, yəni ağır dərmanlara qədər vermək, bəzən məcbur oluruq, verməliyik. Hətta autoimmun proseslərdə, xəstəliklərdə, dəri xəstəliklərində çox vaxt onda da konyuktivitlərə biz rast gəlirik. O vəziyyətdə biz antibiotik verəriksə, o iradı yenə də bəzi valideynlərə deyim, ya həkimlərə də bəlkə də ola bilər hardasa. Bəzən biz həkimlərdə də günah olmur, pasiyentlər onlayn konsultasiya istəyir, telefonla tanış qohum, biraz orada səhv ola bilər. Antibiotik allergik gözə tökülərsə, göz daha da pis olar. Onsuz da bu göz həssasdır. Biz ona əlavə bir kimyəvi tərkib də tökürük və onda daha da həssas olur. Yəni, bir müddətdən sonra daha da pis ola bilər. Ona görə allergikdə antibiotik olmaz. Bəlkə də bir müddətdən sonra göz özü-özünü bərpa edə bilərdi, amma biz ona biz da mayın olmuş. Biz vəziyyəti daha da bəli, pisləşdiririk. Virus konyuktivitlər. Ən çox pasiyentlərimiz virus konyuktivitlərdə antibiotik tökürlər. Şikayətləri nə olur? Şikayətləri nə olur? Fərqli olaraq? Fərqli olaraq virus konyuktivitləri daha çox işıqdan, necə deyim, qamaşma, işıqdan qorxma, işıqa reaksiya çox güclü olur. Və biz pasiyentlərdən soruşuruq, gözünüzdən daha çox su gəlir, yoxsa çirk gəlir? Necə olur? Orada virus konyuktivitləri daha çox su axır gözündə. Qapaqlar şişkin olur çox vaxt. Hətta adenopatiya, limfopatiya, qulaq ətrafındakı limfa düyünlərimiz şişir, ağrıyır, boğaz ağrıyır, qızdırma verə bilər, halsızlıq, oynaq ağrısı bu cür bir simptomlarla üzə verir. Burada çox maraqlıdır bir protokol olaraq. Bütün oftalmoloqlar bunu bilirik, amma zamanımız mı çatmır, yoxsa konyuktivadan bir yaxma götürüb bunu laborator incəltmək üçün ki, həssaslıq, antibiotikamı həssaslıq, hansı müalicə növünü tətbiq edək və hansı növünə aiddir? Düz buyurursunuz, amma bəzən indiki antibiotiklər çox geniş spektrlidir və çox növ bakteriyalara təsir edir. Və bir neçə il stajı olan həkim artıq konyuktiviti görəndə artıq bilir bu hansı növ konyuktivitdir və hansı dərman, hansı qrup dərman ona kömək edər. Amma yenə də bir neçə gün tökülürsə, effekt yoxdursa, onda mütləq götürüb laboratoriya göndərmək, material götürülüb gözdən laboratoriya göndərmək lazımdır, həssaslıq bilinmək, çünki konkret hansı dərmana həssaslıq var. Bu cür. Başqa növlərinə danışaq. Başqa növlərinə virusları biz tam incələmədik. Viruslar həkim üçün heç də üzağardan konyuktivit deyil, çünki uzun müddətli çəkir. Haradasa bir həftə, iki həftəyə qədər çəkə bilir. Və pasiyentləri ən çox narahat edən, ən çox incidən növ konyuktivitdir. Biz bəzən çox əziyyət çəkirik izah etməyə ki, doktor, məndə
önceden bir konjüktivit olmuştu. Bana bir derman verdiler. 3 güne geçti. Ama indi bu DG sizde o konjüktivit değil. Başkasıdır, başka növdü, virustu ve daha ağır. Təəssüf ki, dünyada bizim konkret, yani virusa karşı hiçbir dermanımız yoktu. Yegane gerpes virustu ki, bizim ona dermanımız var, hansı ki virusu məhv edir. Amma başka növ viruslara tek gözde yok, ümumiyyətlə derman yoktur. Biz onun simptomlarını müalicə edirik. Yani virusun özünü yok. Virus öz müddətini keçib, yani yaşayıp sonra sönür. Amma o virusun yarattığı complication yarattığı fəsadlar, gözə olan fəsadlar. Burada çok güzel vurguladınız çünkü virus konjüktiviti sırf ümumi immun reaksiyadır. Bədənin immunitet səviyyəsi o kadar aşağı inirsə, yani biz onun gözündə, onu əslində göz narahat etməsə, o müraciət etməz. Biz her zaman deyirik ki, necə bədənin bütün selikli qişası zədələnibsə, hal-hazırda gözün selikli qişası da elə zədələnib və çox gözəl vurguladınız ki, virus konjüktivitlərdən müalicə niyə bu kadar uzundur? Çünki sistemik müalicə etmək lazım olur və bədən, orqanizm nə zaman tam özü-özünü bərpa edəcəksə, düzdür, hansısa medikamentoz müalicə kömək edir, bir növ o müalicəni tezləşdirir. Amma onun yerinə, bədənin yerinə o bərpa edə bilmir. Yox, orqanizm özü qalib gəlir bu virusa. Biz sadəcə kömək edirik məsləhətlərimizdə və fəsadların qarşısını almaq üçün biz dərmanlar onlara təyin edirik mütləq. Çünki götürək adenovirus konjüktiviti. O həm kontakt üsulundan, yəni toxunarsa, əl verərsə və əlini gözünə atarsa yoluxa bilir. Ya da hava damcı. Burada hər iki gözdə eyni zamanda zədələnir. Eyni zamanda ola bilər, 3-5 gün arayla da ola bilər o inkubasyon dövrə görə. Hava damcı yolundan da, bəzən pasiyon, mən heç kimdən görüşməmişəm, heç kimə əl verməmişəm elə uzaqdan, amma hava damcı yoluyla da adenovirus konjüktivitlər keçə bilir. Ona görə biz ailədə xahiş edirik ki, biraz izolasiya olunsun, xüsusən də evdə uşaqlara keçirtməsinlər. Çünki adenovirusun xoşa gəlməz fəsadı gözün ön hissəsi, şəffaf bir təbəqə, yəni korniya deyirik biz ona, bu şəffaf şüşə kimi bir gözün təbəqədir. Gözün yarısını aça bilərsiniz, hər zaman açıq belədir, izah eləməyə rahat olur. Buynuz bu qışa. Aha, ön hissədə buynuz qışa var. Bu görürsünüz tam şəffaf olmalıdır, çünki işıq buradan düşərsə gedib gözün kökünə çatır. Və bu təbəqə bulanarsa, onda işıq tam düşə bilmir. Və keyfiyyətli gəlib gözün kökünə çatıb və keyfiyyətli şəkil verə bilmir bizə. Və bu virus konjüktivitlər gözün ön hissəsində çapıqlar qoya bilir. Və, sağalandan sonra belə. Sağalandan sonra belə, bəli. Və o çapıqlar olmasın deyə biz bəzi qrup dərmanlar veririk. Pasiyentə izah edirik. Siz elə bilməyin ki, bu dərmanı tökəndən sonra həmən vəziyyətiniz yaxşı olacaq. Yox, bir balaca rahatlaşacaqsınız. Sonra göz yaşı damcıları veririk, o da yenə də simptomatik müalicə ki, rahat olsun və xahiş edirik ki, ümumi rejiminizi dəyişəsiniz, yəni işdə getməyəsiniz, izolasiya olasınız, evdə dincələsiniz, sonra isti içkilər, yəni adi dediyimiz qrip müalicəsi necə evdə olunur, biz elə bəzən pasiyentlərə də deyirik, daha rahat anlasınlar da gözün qripidir. Bəli. Yəni, onda daha anlayışlı olurlar. Burada çox maraqlı məqama toxundunuz. Artıq burada konjüktivit yox, gerda konjüktivitdən söhbət gedir. Bu daha müalicəsi də uzun müddətlidir və daha ağır və çox dirənçli olur müalicə. Bir o qədər də yaxşı nəticə vermir qısa müddətdə. Leydi xanım, bu bulantılar konjüktivit keçir gedir, vaxt keçir. Biz haradasa 6 ay gözləyirik. Görürük ki, bulantılar keçmir. Biz onları lazerlə təmizləməyə məcbur oluruq. Lazerdə onların qalınlığından, dərinliyindən asılı olaraq bəzən tam heç götürə bilmir və ömürlük onlar qala bilir. Amma bəzi çalışmalar var ki, onlar özləri də keçib gedə bilər. Yenə də hər şey bədəndən asılıdır. Bəli. Bir pasiyentdə ola bilər, o birisində qala bilər. Yəni o da nədən asılıdır? Təkrarən bu xəstəlik baş verəcəksə, təkrarən eyni yerdə olmasa, fərqli yenə buynuz qışanın fərqli yerində bu prinsipitatlar əmələ gələcəklərsə,
artıq burada müalicən bir o qədər də istədiyimiz nəticə verir. İlk gündən steroid, biz steroid veririk. Yüngül steroidlər veririk ki, korneanın, yəni ön bu dediyim şəffaf qişanın reaksiyasını azaldaq ki, fəsadlar olmasın. Uşaqlarda virus konyuktivit bəzən gözündən qan gəlir. Bu cür şikayətlə də gələ bilirlər. Uşaqlarda damarlar üzdədir, daha incədir və ona görə bu gözün qapaqların altında çirk yığılır və müəyyən membran əmələ gəlir. O, onu toxunarkən, ovuşdurarkən və biz onu bəzən özümüz çıxartmağa məcbur oluruq. Onda zədələnə bilir. Hətta membran olmasa da belə görürsünüz qan gəlir. Yəni virus konyuktivitə bağlı belə yəni ağır bir konyuktivit formasıdır. Virus konyuktiviti və bakterial konyuktivit gündə gördüyümüz adi bir haldır. Hətta pasientləri görsədək deyəndə siz dediniz ki, gün ərzində 10 pasienti görürüksə, bunların 8-i konyuktivitlərə bağlıdır. Hansı ağır konyuktivitlərimiz var və biz onları nadirən görürük, amma onlar çox böyük bir fəsadlar qoyurlar və siz dediyiniz kimi artıq qısa bir müddətdə keratokonyuktivit və keratitlərə keçirlər. Artıq buynuz qişamızı zədələyir. Keratitlərə daha çox meyilli olan gerpes viruslardır və onlar ağır gedir və xroniki olur və biz göz həkimi olaraq ən çox həmişə gözün görməsi azalmasın deyə vuruşuruq. Amma mərkəzdə olarsa və gec müraciət olarsa ki, ay keçər, bugün keçər, sabah keçər, ya səhv müalicə gedərsə, differensiasiya düzgün olmazsa, onda təəssüf ki, görməni azalda bilən və xroniki olan bir keratitdir, gerpes keratitlər. Bizim bayaq vurğuladığım kimi yeganə virusdur ki, bizim onun əleyhinə dərmanımız var, gerpes virus. Və əgər onu da istifadə etməliksə vaxtında, onda yəni biz biraz məyus oluruq. Çünki gerpes virusun differensiasiyası var və ilk gündə də olmasa, sabahsı gün bir sürü klasik bir forması var. Yəni, onu görərkən həmən biz o dərmanlardan istifadə etməliyik. Günəş xanım, çox geniş danışdıq bu bakterial və virus konyuktivitlər haqqında. Hansıları yenə toxunmaq istəyirsiniz? Çünki verilişimizi tamamlamaq istəyirik. Mən konyuktivitlər, o artıq həkimin işidir, differensiasiyası. Yeganə pasientlərimə müraciət olar ki, əgər gözünüzdə görsəz ki, bir gün, iki gün narahatçılıq keçmədi, mütləq yəni, göz həkiminə müraciət, sahə həkiminə, harda olur olsun, tanıdığımız varmı, ya yaxında, amma göz həkiminə gedin. Yoxlasınlar, baxsınlar, differensiasiya etsinlər və düzgün müalicə yazsınlar ki, gələcəyinə fəsadlar yaranmasın. Yenə deyirəm, konyuktivit bizim insanlar arasında adi bir sözdür və müalicəsi adi gedən bir xəstəlik kimi yanaşırlar. Amma gözün endoftalmit deyilən, yəni gözün içinə qədər çirki olan və gözün görməsini tam itirə bilən bir xəstəlik ola bilər. Və necə qorusunlar özlərini? Orqanizm möhkəm olmalıdır, immuniteti qaldırsınlar. İş rejiminə, gigiyena öz yerində əlbəttə ki, əllər yuyulmalıdır, gözə, gün ərzində toxunmaq məsləhət. Nə, tək gözə yox, yəni üzə əl vurmaq olmaz gün ərzində. İndiki bu COVID virusundan bağlı da hər yerdə yazılır, deyilir ki, üzə toxunmaq olmaz. Çünki selikli qişalardan hər hansı bir virus, bakteriya, hər şey keçə bilir. Ona görə gigiyena və sağlam həyat tərzi. Burada vurgulamak istəyirəm, çox düzgün vurguladınız sizdən. Əlavə eləmək istəyirəm sadəcə. Bunu bağça müəllimləri də təyin edirlər bəzi vaxt. Konyuktivitdir, bunu edin, məktəbdə müəllimlər. Sıravi insanlar, heç həkim olmayanlar, mən bunu istifadə edədim, siz də edin, bundan uzaq dursunlar. Ən vacib məqam budur. Bir də istəyərdim ki, kəlmə, hansı bir xəstəliklərin, sistemik xəstəliklərin fəsadı kimi də konyuktivit ola bilər? Ola ikinci bilir, konyuktivit kimi. Dəri xəstəliklərin çoxsu olur. Konyuktivitdə, konyuktivada quruluq verir və sonra quru konyuktivit olur. Kseroks da ola bilir hətta. Orada bir o konyuktivitlər ağırlaşarsa, onların fəsadları da çox olur. Çünki çapıqlaşma verir gözdə. Çapıq da bizim heç gözün ön hissəsi, hər bir hissəsi şəffaf bir təbəqədir və orada çapıq olarsa şəffaflıq itir.
Ona görə əgər gözdə narahatçılıq varsa, sistemik xəstəliyi varsa, yəni onu o haqda ki, gözümə də artıq narahatçılıq verir, o terapevt, yəni müalicə edən həkimə mütləq pasiyentlər deməlidirlər. Və ondan sonra müalicə təyin olunmalıdır. Ən azı göz yaşı damcılar, nəmləndirici damcılar. Bunu məsləhət görürəm hər zaman, əlinizi gözünüzə aparmaqdansa nəmləndirici damla tökün. Xüsusən də konservantsız olsa daha yaxşı olar. Adi şəkərli diabet pasiyentlərimizdə zob qalxanvari vəz xəstəliyində tiroid xəstəliyi, tiroid xəstəliyi artıq bir termin kimi qəbul olunubdur. Artıq bilirlər pasiyentlər tiroid xəstəliyi. Onlarda da quru göz olur, konyuktivada da quruluq olur və ona görə onlarda da xroniki konyuktivit növləri ola bilir. Quru olduqca gözü başlayırlar ovuşdurmağa, toxunmağa, infeksiya düşür gözə və xroniki konyuktivit formasını alır artıq. Ən qorxulu halda burada başlanğıc virus konyuktiviti olub, sonra ikincili infeksiya qoşulub, bəli, artıq bakterial konyuktivitə gedərək ya virus konyuktiviti olur artıq. Adına virus konyuktivit dediniz. Burada antibiotik terapiyası edib tam floranı pozaraq bizim üçün nə oradan götürdüyümüz yaxma bir informasiya vermir bizə, nə də tətbiq etdiyimiz müalicə istədiyimiz nəticə vermir. Çünki bir müddət o floranın bərpa olunmağına zaman gedir. Çox gözəl vurğuladınız ki, bu müalicələrlə yanaşı, quru göz sindromu müalicə etmək də vacibdir. Çünki konyuktivit zamanı sırf serili qişa zədələnir. Burada allergik konyuktivitdə də öz iltihabı keçə bilir. Ona görə onu qorumaq üçün bizim ən İncə toxumumuz, amma ən güclü toxumumuz, çünki ətraf mühitlə kontakta olur, amma şəffaf nəm qalır toxuma. Toxuma. Günəş xan, burada elə dünən də belə bir maraqlı veriliş apardıq. Məktəblilərin profilaktikası, göz profilaktikası, ən əhsus da konyuktivitdən profilaktikası. Siz nə əlavə edərdiniz? Niyə gözlərini qorusunlar? Çünki konyuktivitdən profilaktika dediyimiz kimi sağlam həyat tərzi və gigiyena, əlini gözlərinə vurmasınlar və bir də daha şuurlu olmalıdırlar pasiyentlərimiz. Əgər evdə uşaqda konyuktivit varsa, onu tam sağalana qədər dərsə, məktəbə, başqa uşaqların içinə salmamalıdırlar. Sağalandan sonra artıq mənim olar. Zamanım yoxdur, işə getməliyəm, uşağımı harada qoyum, düşün. O biraz egoistik yanaşmadır. Olmaz. Yəni, başqa uşaqları da, başqa kollektivi də düşünmək olar. Hətta bu uşaqda, sizin uşağınızda qurtardısa konyuktivit, o bütün sinifdə 30-40 nəfər var keçib, təkrar yolxa bilər sizin uşağınız. Heç olmasa onu fikirləşin ki, bu proses uzanmasın. Yəni, və xroniki konyuktivit ola bilər. Bir də immunodefisit pasiyentlərdə olur xroniki konyuktivitlər. Sifilis xəstələrində ola bilir, xroniki konyuktivitlər və s. Əsas məqamların hamısına toxundunuz. Burada bir bu mifdən də uzaqlaşsınlar. Bir məsləhət görün, bu Türkiyə çarə üsullarından uzaqlaşsınlar. Konyuktivit zamanı bizim işimizə əngəl olan vacib məqamlar hansılardır? O bizim biraz yaralı yerimizdir, belə deyək. Çünki demək olar ki, iki gün öncə, birinci gün. Bir pasiyent gəldi, gözü şişmiş vəziyyətdə, sulanmış vəziyyətdə. Baxıram ki, allergik reaksiyadır. Bir gözdə var, bir gözdə yoxdur. Allergik adətən iki gözdə də olur. Başladım soruşmağa, anamnes toplamağa, necə oldu, nədən sonra oldu. Doktor bala su qatıb, gözüm gördüm ki, biraz qıcıqlanır və bala dedilər ki, bal xeyirdir, bala su qatıb, onu tökürəm gözümə. Və bir neçə gün tökəndən sonra belə bir allergik reaksiya verdi. Sonra zəfəranı qaynadıb tökürlər gözlərinə, şalfey tökürlər, cürbəcür Türkiyə çarələr edirlər. Zəfəran xeyirdir. Zəfəran xeyirdir dəmliyin için. Amma gözə heç bir şey tökməyin. Çünki göz necə reaksiya verə bilər, nə fəsad verə bilər, biz bilmirik. Çayla yumağı sevirlər. Çayla yumağı sevirlər. Ən ziyansızı elədiklərindən odur. Sonra çoban yastığı dəmləyib
ondan da təmizləyirlər. Əslində ziyansız deyirik, onun kimyəvi tərkibi çox ziyanlıdır sevgili qişəyə. Gözünü yumub kipriklər, bəli, o da var. Yəni, indiki biz tam əmin deyilik. Köhnə çaydı mı, yeni çaydı mı, tərkibi nədir, rəng, boyanın təsiri böyükdür. Adi qaynamış su. Daha yaxşıdır. Pambıq da yox, çünki pambığın lifləri yapışır kipriklərə. Bint. O da öz növbəsində bir konyuktivit verə bilər. O da öz növbəsində hə, öz işini görə bilər. Ona görə bint, qatlanmış xırda bintlər satılır steril apteklərdə. Onu qaynamış suya salıb və gözünü təmizləmək olar. Çör bucağından, içəri bucağına qədər. İçəri bucağına qədər təmizləmək olar və ikincili həmən binti təzdən həmən suya salmaq olmaz. Təmizlədi, sildiz, atırsız və ayrısını götürüb ya ikinci dəfə silirsiniz, ya o birisi göz üçün artıq ayrısını istifadə edirsiniz. Bu üsulu tam yenini doğulmuş körpələrdən yaşlı insanlara qədər hamısına, bəli, yatan xəstələrə belə istifadə etmək olar. Ən düzü, çox sadə görünsə də ən düzü budur. Bəli. Hansısa bir məlhəmi, otları, təmiz xəlis balı, zəfəranı istifadə etmək. Bəli, onu qida kimi qəbul edin. O da öz növbəsində sizin immun sisteminizi möhkəmləndirəcək. Bu da bir profilaktikadır əslində. Amma lokal gözə yeritməyə ehtiyac yoxdur. Nə siz, nə biz bilə bilmərik ki, sizin gözünüz hansı bir reaksiya verəcək. Bəli, düzdür. Bir də Leydi xan, bir məsələ yadıma düşdü. Bizim uşaqlarda bahar konyuktiviti olur, yaz konyuktiviti olur və qorxa-qorxa gəlirlər həkimə. Niyə axı, necə o? Biz keçən il, hər il olur, baharda təkrar olunur və o haradasa 5-6 yaşdan başlayır və yeni yetmə dövrü bitənə qədər olur və ondan sonra tam keçməsə də amma xeyli azalır. Və bizim doktor gözümüzə iynələr vururlar. 10 gün iynə vurulur bahar konyuktivitini müalicə etmək üçün. Heç bir iynəyə allergik konyuktivitdə 10 gün dalbadal ehtiyac yoxdur. Bu indiki zamanda hər cür damcı var. Heç o damcılar gözünüzü yandırmır da, incitmir də. 2-3 gün tökəndən sonra artıq rahatlayırsınız. Mənə maraqlıdır, hansı nahiyə vurulur o iynə? Subkonyuktival vurulur. Subkonyuktival vurulur. Steroid mü tərkibli? Steroid antibiotiklə qarşıq olur çox vaxt. Gentadexa vurulur böyük ehtimal belə. Ehtiyac yoxdur, doğrudan ehtiyac da yoxdur. Ehtiyac yoxdur. Yəni, ona görə demək istəyirəm ki, və həkimə getməkdən qaçırlar, qorxurlar ki, gedəcəyik yenə bizə iğnə vuracaq. Həm uşağa o böyük bir travmadır. Bəli. Onu hər böyük insan, hər özünü tanıyan insan belə dözməz ona. Bəli, o iğnələr də yandıran olur, incidən olur. Heç incitməsə də, yandırmasa da gözə iğnə vurmaq, o psixoloji olaraq... Əslində dediyiniz tərkibin damlası belə insanı narahat edir. Qaldı ki, bu... Uşaqlar qapıdan durur, ağlaya-ağlaya, amma içəri girmək istəmir, çünki qorxurlar. Biz onlara izah edirik ki, iğnə olmayacaq. Belə xüsusi biraz patxod lazım olur, yanaşma lazım olur. Çox yaxşı vurguladınız bu məqamı. Bunu bilsinlər bizim valideynlər ki, heç bir iğnəyə ehtiyac yoxdur. Allergik konyuktivitlərdə, bahar xəstəliklərində onlar lazım deyil. Çox maraqlıdır. Konyuktivit mövzusu o qədər genişdir və sonsuz bir mövzudur düşünürəm. Və bu xəstəliyin müddəti yoxdur, bu xəstəliyin dəbi yoxdur. Bu xəstəlik necə birinci görsənə bilər özünü, elə də ikincili hər bir xəstəliyin ikinci patologiya, ha, əməliyyatlardan sonradan görünən konyuktivitlər var, bu da hansısa bir infeksiya, ikincili, göz içi inyeksiyalar edirik, ondan sonra da görsənə bilər, heç vaxt unutmaram necə, bir şəkərli xəstəyə göz içi inyeksiya etdim, gedin evdə dincəlin deyərək, gedib hansısa bir tanışının avtoqəzasına kömək edibdir və gün ərzində küləkli yağışlı havada bu göz içi inyeksiyadan sonra gecə 11 üçün evə gələndə artıq yoldaşı mənə zəng elədi ki, doktor, gözün içi qırmızı, gözü irinli. Təsəvvür edin mənim vəziyyətimi və məhsuliyyətimi, halbuki o sözü deyəndə necə oldu? Yəni, əməliyyat otağından çıxandan sonra nə baş verdi belə izah etmədilər. Gözün artıq bir reaksiyasını düşündüm, endoftalmiti düşündüm. Gecə olaraq da bunu ambulatoriya qəbul edəndə gördüm ki, artıq mənim üçün adi bir konyuktivitdir, amma nə qədər o böyük bir fəsad verə bilərdi. Endoftalmitə qədər və gözü xaric etməyə qədər gətirən bir böyük bir fəsaddır. Ona görə, əziz iləyicilərimiz, adi konyuktivitə adi baxmayın.
öz tərəfinizdən müalicə etməyin. Buna görə həkimlərimiz illərlə oxuyur, illərlə təcrübə yığırlar. İllərlə bir oxşar xəstəliyi, o bizi oxşar xəstəlikdən diferensiya etmək üçün... Ən çətin məqam odur bizim. Bizə illər lazımdır. Bu çox bir çətindir. Siz hansısa bir xəstəliyi bilib, hər zaman onu vurgulamayın. Onlar, simptomları eyni ola bilər. Onlar çox oxşardılar. Çox yazırlar. Bəli, bəli. Doktor, gözüm qızarıb, nədən olar, neynəmək olar? Artıq izah edin ki, bu qızartı nələrdən bəli, ola bilər? Bəli. Çox təşəkkür edirəm Günəş xanım, bugün gəldiniz. Çox səmimi və çox dolğun bir informasiya verdiniz konyunktivitlər haqqında. Təşəkkür edirəm sizə. Çox sağ olun. Medical Media'nın əziz izləyiciləri, hər zaman sağlam olun. Sizlər üçün yaradılıb bu proqramlar, sizlər üçün sizin hər gün sizi narahat edən konyunktivit haqqında bugün danışdıq. Sabahın anonsunu vermək istəyirəm. Sabah eyni konyunktivanın xəstəliyi haqqında danışacaq. Konyunktivanın pərdə şəklində bir xəstəlik pterigium haqqında danışacaq. Qonağımız cərrah oftalmoloq Anar doktor Abdullayev olacaq. Həftə içi 5 gün canlı olaraq 13:00-da Gözünüz Aydın verilişini izləməyə davam edin. Medical Media'nın Facebook və YouTube səhifəsinə abunə olmağı unutmayın və Medical Media'nın Facebook və YouTube səhifəsində sizi narahat edən mövzudan asılı olmayaraq sualları qeyd edin. Hamısına cavab verməyə çalışacaq. Hər zaman sağlam olun. Sağ olun.